gəlin Ramalla Turalı, bəstəkar Turalı elə birlikdə dəvət edək. Gəlin, dostlar. Sabahınız xeyir Ramal, sabahınız xeyir Tural, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Ramal, yenidən xoş gəlmişsən Tural. Sən də xoş gördük. Deməli, bu yaxınlarda Flora xanım, bu yaxınlarda dostlarımdan biri mənə çağırdı ki, gəl bir dənə zəhmət olmasa, gəl bir internet, kompüterə yaxınlaş, sən maraqlı bir səs göstərəcəm. Qulaq as, gör, necə maraqlı ifa edir bunu. Gəldim, yaxınlaşdım, qoydum mahnını və görürəm ki, YouTube-da Ramalın bir ifası və... Çox şirin səsi var, çox, çox maraqlı, bəli, çox. Mən onu keçən dəfə əslində efirdən elə də hiss eləmədim, amma internetdə dinlədim, ümumiyyətlə, ayrıca dinləyərkən artıq mən onun səsinin qeyri adiliyini, bax, orada bəli duydum. Tural da ilk dəfə bizim qonaqdır. Tural, necə oldu bu mahnı yarandı və Flora xanımlar? Salamlayıram, icazənizlə mən qısaca olaraq bütün Azərbaycan xalqına tamaşaçılara təbrik edim yeni münasibəti ilə. Qoy 2013-cü ildə hər birinin səadət və xoşbəxtliyi nəsib olsun. Mahnı barədə mən ilk öncə əslində demək istəyərdim ki, düzdür, Flora xanım... Yaxşı qarşılamadı Flora xanım, elə hesab eləyəndə ki, onu təriflirlər, lakin bunlar əslində tərif deyil və Flora xanıma insanların demək istədiyi mənəvi tələbatı olan sözlərdir. Mən vurğulamalıyam ki, Flora xanım Azərbaycan estradasının anasıdır və Flora xanıma rəqib səs, rəqib diapazonu görmürəm. Mahnı barədə biz özümüz Flora xanıma təklif elədik. Əslində ilk mahnı sənin kimi duetində də Flora bir gözəl insan var, Əli Davud, onun vasitəsilə təklif eləmişdi, bəyənmişdi, o artıq mahnı bilirsiniz. Ramal. Sən soyadın nədir? Soyadın, yeri gəlmişkən. Tamam, mikrofonu zəhmət. Sabahınız xeyir olsun, mən də salamlayıram xalqımı, bayramınız mübarək olsun, neçə belə gözəl bayramlara çıxasınız. Mənim soyadım Rəsuldur. Rəsul? Bəli, Ramal Rəsul. Ramal Rəsul. Flora xanım həmişə unudur mənim soyadım. Yox, siz ümumiyyətlə demədiniz. Sən də xoş gəlmiş, sən Ramal. Çox sağ olun, xoş gəlmiş. Bugün deyəsən, nəsə yeni bir mahnı. Bəli, bugünlərim yeni duet var. Artıq gitaradan da hiss olunur ki, orada nəsə bir rock havası olacaq. Bəli, yeni duet var. Flora xanım təqdim eləsin duetimizi, mən çox istəyirəm. Flora xanım, buyurun. Bir şey demək istəyirəm ki, Ramal hətta filmdə də çəkilir. Bumuş, ona görə heç də... Hansı filmdə öyle? Hansı filmdə? Sonun başlarında. Filmdə də çəkilir, ona görə saçı belə olmalıdır. Rock stilindədir. Mən istərdim ki, Tural bunu daha dəqiq. Məlumat ver və mahnı. Qısa məlumat verin. Mahnı rock janrındadır, adı bağışladır. Çox sevinirəm ki, sözlərdən musiqisi Flora xanım tərəfindən bəyənilir. Və mənə elə gəlir ki, Flora xanım üçün də bir növ yenilik olmuşdur rock janrı. Və Flora xanım mahnının öhdəsindən çox məharətlə gəlib. Ramal da çox gözəl ifa edib. Təbrik edirəm. Buyurun, onu da eşidək biz o gözəl ifanı və gözəl bəstəni. Buyur. Flora Kərimova və Ramal Rəsul. Buyurun. Yeni bir mahnı. Xəstəlik tapdı məni, mən səni itirincə. Səndən ayrı hər gecə, saniyələr işgəncə. Nələri gözləyirdi, ayrılıq gəldi necə. Sənindi keçmiş zaman, ümid qaldı nə güman. Kəsdir yanar yağışlar. Keçdim ömür sınağından, bircə sənin xəyalından. Keçə bilmədim bağışlar. Sənin üçün və özgələri, mən onların ildə bir. Ola bilmədim bağışlar. Mən sevdim, sənsə günahım. Sən məndə cəhan aradın, ola bilmədim bağışlar. Sevirsən özgələri, mən cəhanın bildə biri, ola bilmərəm bağışlar. Canım, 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 canım,
sen ne yardan evvelden çok seven olmadı bilirsen yaradan gittin ayrı kalmadın bir can hayalından bir gün hoşbaht olmadın iller geçti aradan Bahara kaldım yoluna ne kalıp ömrün sonuna kes bir yanan yağışlar Çetin bir de menden ol ayrılıktan özge yok çıkabilmirem bağışla Senin için var özgeleri ben onların dilde biri olabilmirem bağışla Ben sevdim sen sakınadın sen bende cahan aradın Olabilmedin bağışla Senin sen özgeleri bu cihanın elinde biri Olabilirim bağışla Teşekkürler Flora Hanım ve Ramal. Ramal ama sen mi bir cevap gözlerim? Gitara da hakikaten ifa edebilirsiniz siz. Aha. Bu musikide de öz ifanızdır. Özü ifa edilir. Bütün o öbürsü mahnında da adı mahnı neydi bizim? Seninkini. Orada da özü çalırdı özü. Özü ancak özü. Tural onu deyim ki bak mahnının bestesi için teşekkür. Yani senin mahnındır. Sözleri ne güzel. Sözleri böyle çok güzeldi. Böyle bak... İnşallah. Yəqin ki sənin sözləri. Kimi kimi bu da bu ilin dueti olar. Bu il onun İnşallah. Ən az onun qədər sevilər və nəzərə alsaq ki ümumiyyətlə bizim müğənnilərimiz roka çox nadir hallarda müraciət edirlər, amma Flora xanım sizin ifanızda məcbur elədilər. Bəli, sizin ifanızda mənə gəlir ki alınacaq.